O da özü üçün dünya ictimaiyyətində, bəşəriyyətdə qeyri-ciddi. Mən dedim, Fransanın artıq özü yeni təxəllüsü var, qeyri-ciddi ölkə statusu qazanıb özü Macron siyasəti nəticəsində. Və mən yeri gəlmişkən bu oyunun informasiyasını onu da tamaşaçılarımıza çatdırım. Deməli, Azərbaycan Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev jurnalistlərə açıqlama verib, briefing keçiribdir. Orada bildirib ki, Azərbaycan öz ərazisində hər hansı bir boz zonanın olmasını qəbul etməyəcək. Maraqlıdır, bu nə deməkdir? Deməli, onun sözlərinə görə Ermənistan Azərbaycanla razılaşdırmadan populizm məqsədi ilə müxtəlif yük maşınlarını Azərbaycan sərhəddindən Laçın sərhəd buraxılış məntəqəsinə gətirib. Dünən də bəzi erməni lobbisinin tərəfdarları və təsiri altında olan bayaqdan söhbət edirik o barədə. Avropanın korrupsioner siyasətçiləri də bu teatr xarakteri daşıyan dramanın tərkib hissəsi olaraq Azərbaycan sərhədinə doğru gəliblər. Bu kimi adımların heç bir mənası yoxdur. Bu kimi şov xarakterli adımlardansa real məsələləri yerində həll etmək lazımdır. Azərbaycan öz ərazisində hansısa bir boz zonanın olmasını qəbul etməyəcək. Kimlərsə düşünürlər ki, onlar mövcud şəraiti olduğu kimi davam etdirəcəklər və bu separatizm statusunu da yaşamaqda davam edərək və bu qeyri-qanuni rejimin mövcudluğunu təmin edəcəklər, bu baş verməyəcək. Yəni, konkret olaraq bildirib, Azərbaycan heç bir halda buna dözməyəcək. Onların da bu yalancı humanitar şovlarının əsas məqsədi ondan ibarətdir ki, əsl niyyətlərini və xislətini gizlətsinlər. Əsl niyyət isə Ermənistanın vaxtı ilə Azərbaycan işğal altında olan ərazilərində yaratdığı qondarma qanunsuz rejimin mövcudluğunun yaşamasını təmin etməkdir. Və bu məqsədlə də müxtəlif bəhanələrdən istifadə edirlər. Çox maraqlıdır ki, Ramil bəy, məsələn, mən diqqət edirəm, bizim bir çox kanallarımız, dövlət kanallarımız Laçın buraxılış məntəqəsində gediş-gəlişi canlı yayım şəklində verirlər, çəkilişlər verirlər, müxtəlif çəkilişlər və belə ifadə edirlər ki, mən onlara istinadən bildirirəm ki, gedənlər gələnlərdən çoxdur. Yəni, artıq ermənilər, necə deyirlər, kütləvi şəkildə oranı boşaltmağa, tərk eləməyə başlayırlar. Və maraqlıdır, Azərbaycan tərəfi də dəfələrlə bildiribdir ki, bizim onlardan heç bir işimiz yoxdur, sadəcə Azərbaycan vətəndaşlığını qəbul etsinlər, Azərbaycan qanunlarına tabi olsunlar və burada yaşamaqda davam etsinlər. Görünür ki, biz bilməsək də, onlar öz cinayətlərini çoxu bilir, hansı cinayətləri törədiblər orada yaşamaq naminə və ona görə də o cür, necə deyirlər, kütləvi çıxış var. Amma yenə də hər bir halda çox maraqlıdır ki, axırıncı necə deyərlər, nəfəslərinə qədər yenə də dırnaqları ilə, dişləri ilə saxlamağa çalışırlar. Bir siyasətçiləri var ermənilərin. Deyir ki, biz psixoloji təzyiqə məruz qalırıq, çünki biz azan səsi qoyurlar, azan səsi eşidirik. Bu, Azərbaycan torpağıdır, bizə müsəlman dövləti və ola bilər məşqidlərimizdə azan səsi səsləndirilsin. Amma bunun sənə nə cür psixoloji təsir edir, sən onu necə, hələ bir, necə deyirlər, deməli, ona bir mövqə bildirənlər də deyirlər ki, ancaq şeytanların xoşu gəlmir azan səsindən. Və biz də bilirik ki, onlar, necə deyirlər, şeytan, iblis, bacarmaq, o cinayətlərin hamısını həyata keçirdilər. Hər bir halda Azərbaycan müəyyən, necə deyərlər, qanun çərçivəsində bu adamlara istənilən şəraiti yaratmağa hazır olduğunu bildirir. Amma bu qədər kin, küdürət, bu qədər özlərindən xoflanma varkən, biz indi də bir çox mətbuat orqanlarında deyirlər ki, barışıq olacaq. Barışacaq mı? Bu barışıq alınacaq mı? Ümumiyyətlə, siz necə düşünürsünüz? Bu barışıq alına bilər mi? Ümumiyyətlə, barışıq məsələsi burada yoxdur. Bizim şərtlərimizi qəbul edəcəklərsə, təbii ki, burada bizlə bir yerdə, Azərbaycanın ərazisində yaşaya biləcəklərsə, yaşamaq istəyəcəklərsə, yaşayacaqlar. Biz də heç bir barışıqdan söhbət gəbilir. Hansı barışıqdan söhbət gəbilər ki, biz öz ərazimizi işğaldan azad eləmişik və bu günləri o hökmü, hakimiyyətin orada da demək olar ki, Azərbaycan qanunlarının orada da tətbiqi ilə məşğul oluruq. Əgər o qanunlar onlar tabi olacaqlarsa, təbii ki, yaşayacaqlar burada. Olmayacaqlarsa, yaşamayacaqlar. Hansı barışa burada söhbəti yoxdur. Və çox qısa, konkret olaraq Hikmət müəllim də bildirib ki, burada biz heç bir boz ərazini qəbul etməyəcəyik. Yəni ki, bizim ərazimizdə kimlərsə elə bir xülyaya, xəyala düşməsinlər ki, biz yenə də burada hansısa formada bir cəmiyyət kimi, bir hansısa bir təşkilat kimi fəaliyyətimizi göstərəcək, bu ad altımız fəaliyyət, elə bir şey mümkün deyil, olmayacaq bu. Çünki bizim orada, burada baxın, bizim münasibətimiz necədir də? Erməni kilsəsi bilirsiniz, Azərbaycanda var və onu heç dəyilməyibdə, heç bir əksinə qorunub, saxlanılıb. Mərkəzdə qorunub, saxlanılıb, düzdür mü? Amma Azərbaycan, elə Bakının özündə də, hələ bir 30 il bundan əvvəl Heydər Əliyev deyirdi ki,
bizdə 30 min gəlinimiz var. Yəni, fəaliyyətdədir mi, mən bilmirəm. Amma fəaliyyətdədirsə, çox maraqlıdır ki, ora kimlər gedir, kimlər gəlir. İndi, şəhərin ortasında. Onun başqa bir mövzudur. Amma ki, onların bizə qarşı vandallığını biz hamımız görmüşük ki, bizim məscidlərimizi, bizim, ümumiyyətlə bizim şəhərlərimizi. Fermaları çevirmişdilər. Fermalara. Hansı günü, hansı vəziyyətə saxlamışdılar onlar. Və özünü İslaman dəyəri adlandıran müəyyən ölkələr isə ona göz yumuşlar da. Biz bunun şahidi olmuşuq, amma indi danışırlar ki, bizim münasibətlərimiz... Bu nə, belə tezliklə nələrisə, bax, bildiklərimizi unuda bilərikmi? Qətiyyə unuda bilmərik. Mən ümumiyyətlə heç vaxt onu unutmaq istəmirəm. Mən niyə unutmalıyam onu? Niyə mən, bizim bu vaxt, mən orta məktəbdə oxuyurdum bu vaxtda, bu proses başlayanda, ermənilər, o əsir düşənlər, filanla belə məlumatlar gəldi, bizim bitəri əsir saydılar. Yəni ki, o vaxtda insan yəni bu o faziyəni mən indi öz demək düşüncəmə gələndə, yaddaşıma bərpa eləyəndə və yaxud da yadıma düşəndə mən yəni o vaxt necə o şoku keçirmişiksə, indi də həmin vəziyyətə adam düşür ki, necə yəni siz gələrsiniz bizim torpağımıza hücum eləsiniz və orada indi kadrlarda olur da görsənir də. Və bəli, biz bunun qisasını almışıq. Biz onun qisasını almışıq 44 gün ərzində. O 44 seriyalı maşınların ora gəlməsi onlara pis təsir eləyir. Getsinlər, dərindən nəfəs alsınlar. Siz deyirsiniz ki, bunu bilərəkdən eləmişik, yoxsa bilməyərəkdən? Bilərəkdən etdik, bilməyərəkdən etdik. Və mən bilmirəm dəqiq, amma deyilənə görə Masallıya aid ol, Masallı rayonuna. Seriyası Masallı rayonu seriyasıdır, bəli. İndi onun nə, hansı, biz öz ərəbi, necə hansı formada istəyiriksə, o üzrə hərəkət edə bilərik. O sizin xoşunuza gəlmirsə, əsəblərinizə təsir edirsə, orada yaxşı səhərli sular var. Gedin ondan yaxşısı için əsəblərinizi tarıma çəkilməsin. Yəni bu bizim özümüz hansı formada nə addım atırıqsa, biz onu özümüz biləcək. O qərarları biz veririk. O sizə təsir edir. Siz 30 ildir bizim məscidlərimizi dağıdanda, ora donu saxlayanda... Bizim bir yaxşı bizim misal var. Nə tökürsən qabına, o da çıxır qaşına. Yəni siz bunu illərlə eləmişsiniz. Bu bir, o, siz bizim ərazimizdə eləmişsiniz bunu. Biz də isə bugünləri öz ərazimizdə hansı avtomobil növündən istifadə edirik, hansı seriyadan istifadə edirik, hansı addımları atacaq sabahlar, hansı qanunları tətbiq edəcək, o bizim işimizdir. Onların ona heç bir aidiyyatı yoxdur, qarışacaqdır, yoxdur. Sadəcə onlar o qədər Disləfə demiş şey burada, gözlüyün özünüzü Bakıya gələcək filan. Yəni o qədər bunlar, onların ağlını hansı ki Fransa, Rusiya və digər ölkələr biz arxanızdayıq, biz belə dəstək verəcək filan edəcək. Onların ağlını başından çıxardıb ki, özlərinin də bir xislətin murdar. Mən dedim ki, bəşəriyyət tarixində belə murdar xislətə malik olan bir millət yoxdur. Və o gün onların o cür davranış qaydaları hələ onların beynində qalıb ki, biz yenə də hansısa nail olmaq iqtidarında yox imkanı, amma bu mümkün deyil. Yoxdur artıq, ağlınız varsa, ağlınızı başınıza yığın, gedin ya bizim qanunlarımızı qəbul edin, yaşayın bizimlə bir yerdə, ya da ki, tərk edin onları, cəhənnəm onları çıxın gedin. Başqa bir məsələ də var. Deməli, 40-cı, 50-ci illərdə Ermənistandan deportasiya olunan azərbaycanlılar var idi. Həmin vaxtı da, həmin dövrdə də. Bəli. Bəli, çox böyük, deməli, kütlə Azərbaycana gəldi və təxminən Azərbaycanda ucar zonasında bir xeyləm yerləşdilər və onların bir hissəsi, bir qismi sonradan bu SSR-nin siyasəti nəticəsində geri qaytarıldı. Bunun bir səbəbi də qarşılıqlı, yəni Azərbaycanda ermənilərin yaşaması, Ermənistanda azərbaycanlıların yaşaması. Bu sanki bir balansı qorumağa çalışdılar ki, həmin bu balans nəticəsində həmin o dediyimiz ki, yəni bir yerdə yaşamaq mümkündürmü? Ki, kimi bir zəmin yaratsınlar. Əgər Azərbaycanlılar da Ermənistanda yaşayacaqlarsa, onlar da oran qanunlarına tabi olacaqlarsa və buradakı ermənilər də Azərbaycanda yaşayıb, Azərbaycan qanunlarına tabi olacaqlar, hə, o zaman bir yerdə yaşamaq haqqında düşünmək olar. Kimi bir məsələ var və çox maraqlıdır ki, məsələn, Qərbi Azərbaycan icması yaradılıbdır və bu məsələ ilə bağlı həmin icmaya çox böyük tapşırıqlar verib dövlət tərəfindən və onlar da müraciət ediblər Ermənistan müvafiq qurumlarına ki, buradakı yaşayan, deportasiya olunan 88-ci, 87-ci ildən üzü bu yana deportasiya olunan azərbaycanlılar geri qaytarılsın. Yəni Ermənistan öz dədə-baba torpaqlarına geri qaytarılsın və heç bir cavab gəlməyib. Və bu gün də biz israrla bildiririk ki, bizim vətəndaşlarımız ora geri qayıtsınlar və öz dədə-baba torpaqlarında yaşamaqda davam etsinlər. Və Ermənistan buna qapını açmır. O zaman məsələ nəcür olacaq? Yəni, əgər bu balans olmayacaqsa, yəni necə olacaq? Təşəkkür edirəm. Bildim, ilkin məqsədimiz Qarabağda tam bizim nail ola biləcəyimiz planlarımıza uyğun strategiyamızə uyğun məsələləri həyata keçirmək ilk məqsədimiz budur və mən güman edirəm ki, yaxın zamanlarda məsələnin
tam olarak həllini nail ola bilərik? Ya bu bunların attığı bu cür oyunlarından kənara çəkilib deməli bizdən razılaşıb orada yaşamaqlarını qəbul edəcəklər və onların Hikmət Məmin dediyi kimi orada qanunsuz deməli silahlı qüvvələri orada Azərbaycan torpaqlarını tərk edəcəklər ya da ki məcbur olaraq biz onları oradan qovacağıq, yəni ki müharibə dövründə necə qovulmuşlar. Biz onları oradan qovacağıq və öz torpağımızı bərpa edəndən sonra oradakı qanunlarımızı tətbiq edəcəyik. Ondan sonra siz deyən məsələ, bəli, Azərbaycanla Ermənistanın tələb olunacaq, çox məsələlər var. Onlardan biri də sizin dediyiniz məsələdir və onunla bağlı da artıq proses başlayıb. Qərbi Azərbaycanın izması yaradılıb, onlar oradakı siyahları götürürlər, kimlər yaşayıb, harada yaşayıblar, hansı ərazilərdə olurlar, necə yaşayıb, onların hamısı artıq bugünləri statistik rəqəmlər olaraq deməli bizim həmin izma tərəfindən təbii ki onların hamısı həyata keçirilir və gələcəkdə bu prosesin başlanması hansı formada olacaqsa bu məsələnin demək olar ki tam ayrı bir tərəfidir. Hansı formada olacaqsa və bizim onların yenə də başqa tələbimiz onların bizə vurduğu ziyanın qarşılığında bizim onların məhkəmə iddiamız var. O məhkəmə iddiasında onlar bizə əvəzində onlar bizə nə verəcəklər? Təbii ki o əvəzlənmə olmalıdır ki onların dəymiş ziyanı ödənilməsi ilə bağlı məsələlər var. Yəni Ermənistanla bağlı Azərbaycan dövlətinin məyəli gəlir ki, müharibə bitəndən sonra ki, hansı ki tələblər qoyulmuşdu, o tələblərə davam etdirilməsi ilə bağlı proses gedir və gedəcək də bu. Sadəcə olaraq indi bu günləri əsas məsələ diqqət çəkiblər bunlar özlərinin o çirkin oyunlarından güya Qarabağ Xankəndi məsələsinə. Bu gün sabahları məsələ həll olundan sonra ondan sonra təbii ki biz o proseslərə başlayacağıq. Yəni onun da siz bir